Düzgün həyat tərzi sürməmək ölümcül ginekoloji xəstəliklərə səbəb olur. Piylənmə, sızanaqlar, yumuşalığın bölməsi, qanaxmalar varsa diqqət. Bütün bu mövzulara Elio Hospitalın uzman mama ginekoloqu Şeyma Yönək Akçay aydınlıq gətirəcək. Həddindən artıq köklük ya da tam tərsi arıqlıq orqanizmə neyniyir? Hormonal pozunluq artıq çəkə gətirib çıxara bilərmi? Bütün bunları Azərbaycanın ilk uzman dietoloqu Lətfə Əzimova ilə müzakirə edəcəyik. Sizi narahat edən bir məqam belə qalmayacaq. Yaşamaq gözəldir də.